Salam değerli izleyicilerim, kanalıma hoş gelmişsiniz. Bu videoda mən yeni il süfrəsi için çok dadlı peçenye resepti bölüşürəm. Keçək hazırlanma qaydasına. İlk öncə bir qaba 3 yumurta ve 1 yumurtanın sarısını üzerine 200 gram şeker tozu əlavə edib ağarana kadar yaxşıca karıştırıram. Qeyd edim ki, yumurtanın ağını sonra peçenyaları bezemek için ayırıram. Sonra ise bir qazana 300 gram şeker tozunu əlavə edib vamxodda karamel hazırlayıram. Şeker tam əridikdən sonra 200 ml qaynar suyu az-az əlavə edərək qarışdırıram. Şeker əriyib həll olunduqdan sonra dolu olmayan bir çay qaşığı çay sodası az-az əlavə edərək qarışdırıram. Sonra isə qaşığın ucunda duz əlavə edirəm. Ardından 200 gram kərə yağı əlavə edib, yaxşıca əriyənə qədər qarışdırıram. Qeyd edim ki, zövqə görə darçın və zəncəfil də istifadə edə bilərsiniz. Yağ əridikdən sonra yumurta qarışımında az-az əlavə edərək, yaxşıca tez-tez qarışdırıram. Yumurta qarışımının içərisində olan şəkər də İsti karamelin içerisinde yaxşıca eridikten sonra gazın üzerinden götürüp elə isti-isti hiç gözletmeden 850 gram unla xəmir yoğrulur. Çox gözəl, ələ yapışmayan yumuşaq bir xəmir alınır. İndi isə bu xəmiri klokun içərisinə yerləşdirib soyuducuda 2-3 saat gözlədirik. Sonra isə soyuducudan çıxartıb biraz əlimizlə yoğururuq. Kündələrə ayırıb mərdanə yardımı ilə yayıram. Budur, qalınlığını da göstərirəm. Videoda gördüyünüz qalınlıqda yayıram. Və bu peçenye kəsən fiqurlarla kəsirəm. Hazır olan peçenyaları yağlı kağız sərilmiş soba listinə yerləşdirib 180 dərəcəli əvvəlcədən qızdırılmış sobada təxminən 7-8 dəqiqə pişirirəm. Qıraqlarından çıxan xəmri də əlimlə yumurlayıb Məndə bu salat doğrayan aparat var. Onun üzərinə yerləşdirib bu cür fiqurlar əldə edirəm. Qeyd edim ki, siz istədiyiniz formada kəsə bilərsiniz. İstədiyiniz alətlə belə fiqurlar düzəldə bilərsiniz.
budur değerli izleyicilerim, peçenyalarım pişti, artık hazırdır. Qeyd edim ki, pişmiş xəmirdən olduğu üçün bu peçenyaları uzun müddətdə saxlamaq mümkündür. Tərkibində karamel olduğu üçün çox ləzzətli və dadlı alınır. İndi isə peçenyaları bəzəmək üçün qlazur hazırlayıram. Qaba bir yumurtanın ağını biraz çırptıqdan sonra üzərinə yarım stəkan şəkər pudrasını az-az əlavə edərək mikserlə yaxşıca qarışdırıram. Tam bərkləşənə qədər qarışdırdıqdan sonra krem torbasına yerleştirip peçenyaları bəzəyirəm. Budur değerli izleyicilerim, eğer video hoşunuza geldiysə, videomu beğenmeyi, kanalıma abunə olmağı unutmayın. İzlediğiniz için teşekkür ederim. Sağ olun, var olun. Gələn videolarda görüşmek ümidiyle.